2 sentyabr 2015-ci il. Mən Əli İskəndərov sizə çox maraqlı bir sujet təqdim etmək istərdim. Respublikamızın dilbər güşələrindən biri olan Yardımlının füsünkar bir yerindən, füsünkar mənzərələrə malik, olduqca insanı valeh edən bir məkanından, yəni dəniz səviyyəsindən haradaysa 1600-1700 metrə dəniz səviyyəsindən hündürlükdə olan bir məkandan, Mamulğan zirvəsi və bura Pançı ərazisi deyilən əraziyə də yaxındır. Pançı deyilən əraziyə də yaxındır. Əslində qoy elə biz gözəl dostlarla bura gəlmişik. Bu dostlar bizə bura, daha doğrusu mən Əli İskəndərovu bura gətirib. Bu dostlar biri elimizdə, obamızda çox gözəl, gənc olmalarına baxmayaraq imam və təqva sahibi kimi tanınan Hacı Namiq Əkbərli və eyni zamanda onun yaxın dostu, uzun illərin onunla dostluq edən Hacı Rəşad Mənsimli və eyni zamanda elimizdə çox gözəl, həddindən artıq peşəkar kababçı vəzir dəlləhlili. Və bizim də balaca Heydər. Sizlər sağ olun ki, bu məkana bizi gətirdiniz. Əslində bu füsünkar bir mənzərə, füsünkar bir yerdə haradaysa 1 saat, 2 saat, 3 saat əslində biz günəşin quruba enməyini gözləyəcəkdir. Hacı Rəşad, elədir ya, yox, günəşin quruba enəndən sonra biz Abidinli zirvəsindən də bir panorama aparıb seyircilərə Yardımının gözəlliklərini təqdim eləyəcək. Amma bura bələd olmaq üçün mən ilk öncə elə bura daha yaxşı bələd olan bizim hörmətli kababçımız vəzirdən soruşmaq istəyirəm. Vəzir, bura haradır? Bura Mamulğan təpəsinin arxası, İran sərhədinə doğru yönələn meşənin yuxarı ətrafında olan bir ərazidir. Soyuq. Adı soyuq bulaqdır. Bulaq aşağıdadır da, indi bulaq, mən oranı da göstərəcəm seyircilərə. Mənzərənin aşağısında qəşək düzəldilmiş bulaqdır. Sərin, təmiz havası olan bir yerdir. Burada Ostayar kəndindən də gələn var. Yəni Ostayar kəndindən bura gəlsək, haradaysa 6-7 kilometr, elədir ya, yox? 6-7 kilometr. Amma rayon mərkəzindən bura 10 kilometr mütləq biz gəlməliyik Abidinli zirvəsinə. Abidinli zirvəsindən sağa dönüb bura gəlib və haradaysa yenə də 100 metrə aşağı meşənin içərisinə doğru 200-250 metrə məsafədə millənən, meşənin içərisinə doğru millənən avtomobil yolu ilə. Gördüyünüz kimi avtomobil, yəni Niva markalı avtomobillə biz bura rahat gəldik, əlbəttə bir payız günündə. Söz yox ki, mən sizə söz vermirəm ki, haradaysa oktyabr ayında, noyabr ayında və yaxud dekabr ayında bura gəlmək, amma əslində siz yəni turizm mövsümü başlayandan sonra yazın ilk günlərindən siz bura gəlib dincələ bilərsiniz, burada keyifli dəqiqələr yaşaya bilərsiniz. Təbiətin harmoniyasında siz stresdən uzaq, haradaysa 1 saat, 2 saat ya 5 saat bu meşənin səssizliyin içərisində gözəl duyğulara malik ola bilərsiniz və görə bilərsiniz ki, Yardımı doğrudan da füsünkar bir məkandır, gözəl bir məkandır. Hansı ki, bu məkanı bəzəyən zəngin palıd, vələs, qızıl göz, yəni ona fıstıq ağacı da deyirlər, Dağ Eldar Şamı, sonra adı qırmızı kitaba dönüşən bir çox çol bitkiləri, itburnudan tutmuş qaracilə, sirciləyə qədər bu ərazidə meşələrimizi bəzir və eyni zamanda biz biraz əvvəl burada həm çoxlu göbələk yığmışıq, indi bir göbələk də elədir ya Hacı Rəşad, deməli göbələk də biz kabab eləyəcək. Bunu xüsusən o göbələk hazırlamışdı Hacı Rəşad, Hacı Namiq. Neyin adı Hacı Namiq? İnşallah indi onu çəkəcək Allah. İstər istəməz onun kababı da özünün başqa ləzzəti var. Xüsusən deməli ferma şəraitində yox, təbii şəraitdə olan göbələyi burada kabab eləmək, közün üstündə kabab eləmək. İsti əlbəttə çox bərəkətli olsun, sizə nuşican deyirəm. Əslində qoy seyircilər bizi
qınamasınlar ki, biz bu tamları ilə onlara öyünürük. Xeyr, biz sadəcə yardımlının turizm resurslarla zəngin olan bir diyar olduğunu sübut etməyə çalışırıq və eyni zamanda insanlarımız bu qayğılı, problemli zamanda haradaysa 1 saat, 2 saat yardımlının turizm potensialından istifadə etməyi səsləyirik. Əslində bu məkan olduqca gözəl duyğuları bəxş edən bir yer, Soyuqbulaq deyilən ərazi. Mən çox müddət idi bura gəlmək istəyirdim. Yoldaşlar sağ olsunlar ki, bizə bu sahədə yardımçı oldular və bu xoş dəqiqələri istər-istəməz sizinlə gördüyünüz kimi burada mənə xoş dəqiqələr bağışlayan bir an yaşayıram. Hesab edirəm bu anları çoxları yaşaya bilər, doğrudan da bu buranın gözəlliklərindən vəzifə gələ bilər. Artıq süfrə hazırdır, mən indi siz Nuşi cam eləyin və eyni zamanda çaya başlayın. Mən seyircilərimizə bu bulağın, hansı ki bu bulağı, bu məkanı daha gözəl füsunkar edir, o görüntüləri ilə epizodumu kəsmədən birbaşa ora yollanıram. Haradaysa 2 dəqiqə, 3 dəqiqə mən bu sizə seyircilərə bunları göstərməyə çalışacağam. Deməli, durduğumuz məkan Soyuqbulaq deyilən ərazi, avtomobil yolu çox rahat şəkildə gəlir və gördüyünüz bu tala, açıqlıq, meşənin içərisində açıq bir tala. Açıq bir taladır, artıq burada günəş şəfəqlərini getdikcə quruba doğru əyildiyi üçün o şəfəqlər meşənin kölgələri altında, meşə ağacının kölgəsi altında gizlənməyə başlayır. Mən isə Soyuqbulağa doğru yavaş-yavaş üzü enişə, haradaysa bir 30 metr civarında aşağı düşməyə başlayıram. Siz görəcəksiniz ki, necə də gözəl mənzərəli yerlərimiz var və siz burada gələnlər istər-istəməz buranın gözəl duyğularına hakim ola bilər, buranın gözəl duyğularından bəhrələnə bilər. Mən elə yeri gəlmişdim, mən bir şeyi də etiraf edim ki, bulaq başına gələn bəzi nadanlarımız var ki, onlar dinci durmurlar. Hələ də bəzi tərbiyəsizlərimiz, bağışlayın ki, bu söz ifadəni işlədirəm, hirsimdən nəyə görə ki, belə bir ağacı, hansı ki onun kökündən süzülüb gələn soyuq bulaq, belə bir ağaca öz adını hansısa namərd yazıb və burada elə bir epitafiya, yəni qəbirüstü bir abidə qoyub əslində. Mən belə nadanları da qınayıram, belə inanıram ki, belə nadanlar getdikcə azalacaq və sərvətimizin qiymətini onlar hər halda duyacaqlar. Gördüyünüz kimi yavaş-yavaş belə bir cığır var və bu ağacların kökündən, ağacların oturacağından süzülüb gələn. Bax, burada da kimlərsə əyləşiblər bir zamanlar, çay qaynadıblar, kabab çəkiblər və bulağın ətrafında dincəlməklə bulağın keyfini, bulaqdan aldığı zövqlə bu ərazidə istirahət eləyiblər. Görürsünüz, meşə sanki öz vəhşi təbiətliyində hələ də qalıb. Amma burada gözəl, gördüyünüz kimi soyuq bulaq, parlaq suyu ilə. Mən biraz əvvəl bu sudan içdim, o çox gözəl, şəffaf bir suyu var. Şəffaf bir suyu var, su olduqca billur. Sanki bax görürsünüz, elə bilirsiniz ki, almaz rəngində olan bu su süzülüb burada olan navalçaya və bu navalçadan axıb, deməli, süzülüb başqa tərəfə gedir. Öz parlaqlığı ilə, öz güzgü rəngi ilə son dərəcədə gözəl bir olan bulaq, soyuq bulaq. İnanırsınız ki, bu sudan içən bir stəkanı tam bütöv içə bilmədim mən. Çünki olduqca çox soyuq. Sanki içəndə bir buxar görüntüsü də verir. Buxar deyəndə o hər an stəkanı elə bilirsiniz ki, soyuducan çıxarılmış suya bənzəyir. Görürsünüz, bu bulağın suyu meşənin yarpaqlarının kölgəsi altında necə də gözəl və füsunkar görünür. Füsunkar görünür, əslində bütün bunlar bizim Tanrının yardımlıya səxavəti, Tanrının yardımlıya olduğu bəxşi adlandırardım. Soyuqbulaq doğrudan da çox gözəl məkandır. Mən elə hesab edirəm ki, yardımlı cəmaatı bu Tanrı səxavətindən
öyünə bilər ki, babalarımız bu məkana zaman-zaman yaşayıblar, nəslini davam etdiriblər, bu torpağın yiyəsi olublar və bu məkanda doğulduğumuz üçün biz Tanrıya şükür edirik. Əlbəttə, meşə öz səssizliyində, ağaclar, sərin əsən mehin yarpaqların xışıltısı insana sanki gözəl bir duyğular bəxş edir. Aşağıda meşə öz xəfif yarpaqların xışıltısı ilə bir insana xoş duyğular bəxş edir. Əlbəttə, adama istər-istəməz bütün qayğı və problemlərdən bu anlarda uzaq olmaq duyğusunu yaradır. Yavaş-yavaş mən süfrəyə doğru addımlayıram. Gördüyünüz kimi gözəl bir məkan. Hesab edirəm yardımlı. Doğrudan da Respublikamızın dilbər güşələrindən biridir və hər bir yardımlı yurtdaşı, yardımlı sakini bu gözəlliklərlə fəxr etməlidir və o cümlədən mən də onların içindəyəm.